Pasiyentimiz 82 kilo çəkidədir. Əməliyyata göstəriş yoxdur burada. Ancaq xəstəmiz arıqlamaq istəyir, bir 10-15 kilo çəki atmaq istəyir. Ona görə pasiyentə mədə balonu qoyulacaq. İndi endoskopiya olunub, farmiz doktor endoskopik yoluna mədəyə balon qoyulacaq və yarım saatdan sonra xəstəni evə göndərəcəyik. Bundan sonra da xəstə 3-6 ay ərzində bu 10-15 kilo çəkini atacaq. İndi prosedur gedir. Bu mədə balonudur. İndi ağızdan mədənin içinə yerləşdiriləcək və sonra içərisinə maye vuracaq. Bu rəngli adi fizrastvordur. Balonu bununla şişirdirik ki, yəni həcm vermək üçün. Balon yerindədir. Gördüyünüz kimi balon yavaş-yavaş şişir. Hop, açıldı. Hı? Hı. Başladı.